Salam, qanundan kənar qalanların əməllərindən sizi mən Hürü Əliyeva operativ hissədə tanış edəcəm. Hadisə harda olacaqsa, mən də orada olacam. Baş verənləri sizə operativ və isti-isti çatdıracam. Əvvəlcə anonslara nəzər salaq. Qonaq getdiyi ev son mənzil oldu. 25 yaşlı gəncin özünü 12-ci mərtəbədən atma anını bizdə izləyin. İdarə etmədən çıxan maşın elektrik dirəyinə çırpıldı, 4 nəfər xəsarət aldı. Xaçmazdan Bakıya narkotik vasitə satmaq üçün gəldi, iş başında yaxalandı. Şəkidə 14 yaşlı yeniyetmə özünü asaraq intihar etdi. Bakıda narkotacir saxlanıldı. Masallı yardımlı yolunda qəza baş verib, qəza zamanı 4 nəfər xəsarət alıb, hadisə Ərkivan qəsəbəsində qeyd alınıb. Rayon sakini 38 yaşlı Bəhruz Sadıqov sükan arxasında olduğu minik avtomobilində olarkən idarə etməni itirib və maşın yolun kənarındakı elektrik dirəyinə çırpılıb. Nəticədə sürücü ilə birgə avtomobildə olan sərnişinlər 36 yaşlı Ramal Həsənov, 37 yaşlı Pərviz Qurbanov və 28 yaşlı Elxan Cavadov müxtəlif dərəcəli bədən xəsarətləri alıblar. Dərhal hadisə yerinə təcili tibbi yardım briqadası çağırılıb, yaralılar Masallı rayon mərkəzi xəstəxanasına aparılıb. Sərnişinlərdən daha ağır xəsarət alan Ramal Həsənov əməliyyata alınıb. Əməliyyatdan sonra reanimasiya şöbəsinə yerləşdirilib. Faktla bağlı araşdırma aparılır. Xaçmazdan Bakıya narkotik vasitə satmaq niyyəti ilə gəldi, amma onun bu arzusu gözündə qaldı. Baş narkotiklərlə mübarizə idarəsi və baş dövlət yol polis əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində həmin şəxs saxlanıldı. Daxil olmuş məlumat əsasında Xaçmaz rayon sakini əvvəllər məhkum olunmuş Mübariz Novruzi paytaxt istiqamətində hərəkətdə olan zaman onun sərnişin kimi əyləşdiyi avtomobil yol patrul xidməti alayının birinci tağımının Saray qəsəbəsində yerləşən stasionar postunda saxlanılıb. Onun üzərində şəxsi axtarış aparılan zaman 251 tam 1189 qram yüksək təsirici xasiyyəyə malik narkotik vasitə olan heroin və 250 tam 1015 qram tiryək aşkar edilərək götürülüb. Mübariz Novruzi ifadəsində narkotik vasitələri satmaq niyyəti ilə Bakı şəhərinə apardığını etiraf edib. Faktla bağlı saxlanılan şəxs barəsində cinayət məcəlləsinin müvafiq maddələri ilə cinayət işi başlanılıb, istintaq tədbirləri davam etdirilir. Şəkinin Oxud kəndində 14 yaşlı yeniyetmə Elgün Məmmədli özünü gecə saatlarında asaraq intihar edib. 14 yaşlı Elgün yaşadığı evin həyət yanı sahəsində olan bu mal tövləsində canına qıyıb. Evdə onun anası Elgünün babası gildə olduğunu düşünsə də, ancaq Elgün gecə saatlarından bura gələrək özünü asıb. Onun meyti isə səhər 10-11 radələrində burada aşkarlanıb. Atası 6 il öncə Rusiya Federasiyasında avtomobil qəzası zamanı dünyasını dəyişib. 14 yaşlı yeniyetmə anası və 10 yaşlı qardaşı ilə birlikdə yaşayırmış. Qohumları və qonşuları arasında sakit təbiətli uşaq kimi qəbul edilən Elgünün son vaxtlar mobil telefondan daha çox istifadə etdiyi də məlum olub. Sosial şəbəkələrdən istifadə edən Elgünün əsas məşğuliyyəti isə internet oyunları idi. Anasıdır, bir qardaşıdır. Ayrı bunun kim var, heç təəccüb olsun. Bir gün qalığa zəncəliyə danışmışdım, balacası ilə o dedi ki... Nə danışmışdı? Nəğaz olsun, zədə son zəncə gəyəcək, son zəncə getmiş olsun, dedi getmişəm, qardaşın da getdi mi, dedi, ha getmiş o, ikimiz də. İntihar üçün qapalı məkan seçən Elgünün yalnız bir fikri olub, o da tezliklə bu həyatdan köçmək. Amma meyit müayinə olarkən məlum olub ki, Elgün həyatda qalmağa çalışıb və boğazına doladığı kəndirdən qurtulmaq istəyib. Hadisə şahidlərinin sözlərinə görə meyit aşkar edilərkən qolları və boğazı qan içində olub. Bakıda intihar hadisəsi baş verib, 24 yaşlı oğlan özünü 12-ci mərtəbədən ataraq intihar edib. Qonaq gəldi, özünü qonaq gəldiyi qohumunun yaşadığı binadan atdı. Gənc oğlan özünü bu 12 mərtəbəli binanın sonuncu mərtəbəsindən atır və bura düşür. O elə hadisə yerində keçinir. Bina nəzarətçisinin dediyinə görə əslən Masallı rayonundan olan Arzuman İbadoğlu İbadov xeyli müddət imiş ki, Bakıda tikinti sahəsində çalışırmış. Ötən gün təxminən günorta saat 3 radələrində o yeni Yasamal Əsəd Əhmədov küçəsi bina 28 el ünvanında yaşayan qohumu ilə gəlib. Yarım saat qohumu ilə həm söhbət olub. Danışıqdan az sonra Arzuman eyvana çıxıb və özünü atıb.
Hadisə yerində olarkən Arzumana rayonda olan bacısı haqqında xoş olmayan sözlərin deyildiyi və bu səbəbdən də oğlanın özünə qəsd etdiyi kimi iddialarda səsləndi. Hətta onu da bildirdilər ki, intihar etməmişdən əvvəl mərhum bütün qohumlarına zəng vuraraq halallıq da alıb. Bundan sonra özünə qəsd edib. Onu da deyək ki, Arzuman subay olub. Onun meydi dəfn olunması üçün doğulduğu Masallı rayonuna aparılıb. Və sonda gördüyünüz kimi heç bir cinayət cəzasız qalmır. Odur ki, cinayətdən və cinayətkarlardan uzaq durun. Növbəti gün, növbəti məkanda görüşmək ümidi ilə sağ olun, salamat qalın.